Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun laboratoriyaları dünyanın ən qabaqcıllarındandır. Birləşmiş Millətlər Təşkilatının Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının baş direktoru Gu Dongyu İnstitutunun laboratoriyalarına baş keçirərkən belə deyib. Qeyd edib ki, belə laboratoriyaların fəaliyyəti Azərbaycan üçün böyük önəm daşıyır. Qonağa məlumat verilib ki, burada idxal, ixrac və ölkədə istehsal olunan qida məhsullarının təhlükəsizlik və keyfiyyət dərəcələri göstəriciləri üzrə müayinələr aparılır. Gu Dongyu ölkədə bu sahədə yaradılan şəraiti yüksək qiymətləndirib. Bura dünyanın qabaqcıl texnologiyasına malik olan bir məkandır. Hətta mən burada ən son nəsil avadanlığı gördüm ki, buna qibtə etməmək mümkün deyil. İşçi heyəti peşəkardır, şəraitlidir və lazım olan bütün şərait və avadanlıqlar mövcuddur. Eyni zamanda FAO olaraq bizim xüsusi kodekslərimiz və təlimatlarımız var ki, onlara riayət olunması da çox önəmlidir.